Salam əziz yeddincilər. Azərbaycan dili 7-ci sinifdən bugünkü mövzumuz elektron kitab mətni olacaq. Mətnimiz 7-ci bölmə kitabın tarixi bölməsinin son mətnidir. Uşaqlar, mətnimizə keçmədən əvvəl sizə belə bir sualım var. Elektron kitablar haqqında nə bilirsiniz? Yəqin ki, bəzilərinizin bu haqda məlumatı var. Bilirsiniz ki, dünyanı hörümçək toru kimi saran internet belə yaşarı olan kitablara da təsirsiz ötüşmür. İnternet şəbəkəsinin sürətli inkişafı elektron kitabxanaların, e-dərsliklərin formalaşması məsələsini də gündəmə gətirib. Bir çox ölkələrdə bu proses daha sürətli inkişaf edib. Azərbaycanda isə demək olar ki, son 5 ildir ki, elektron kitablardan geniş istifadə olunur. Bugün həyatımızın bütün sahələrinə daxil olan müxtəlif informasiyaları anında əldə etməyə imkan verən internet, bu çətin günlərdə də köməyimizə çatdı. Yəqin ki, bəziləriniz dərs sərəfəsində elektron dərsliklərdən, kitabxanalardan istifadə etdiniz. İndi isə keçək mətnimizin oxusuna. Elektron kitab. Azər gil yay tətili günlərində Gəncəyə gedəcəkdilər. Bir ay orada qalmalı idilər. Çoxlu kitab oxumağı planlaşdıran Azər əvvəlcədən həmin kitabları seçib yığmışdı. Atası maşının yük yerini açdı. Anası oraya ailənin istifadə edəcəyi əşyaları yığmağa başladı. Azər kitabların hamısını yerləşdirə bilmədi. Yol boyu Azərin fikri götürə bilmədiyi kitabların yanında qalmışdı. Amma nə etmək olar? Axı əşyaları da götürmək vacib idi. Yadına düşdü ki, informatika müəllimləri onlara elektron kitablardan danışmışdı. Demişdi ki, bəzi saytlarda kitabların hazır elektron variantları olur. Hətta onların nümunələrini də nümayiş etdirmişdi. Bu fikir onda bir az toxlaqlıq yaratdı. Çox güman ki, qalacaqları yerdə internet olacaqdı. Həmin saytlara daxil olub, lazım olan kitabları tapa bilsə, əla olar. Elə də oldu. Bilsəydi, gətirdiyi kitabları da evdə qoyar, hamısını saytdan oxuyardı. Azər internetdən tapdığı kitabları kompüterin yaddaşına yüklədi. Özlüyündə fikirləşdi ki, artıq o, müasir oxucudur. Onun elektron kitabxanası var. Tətildən sonra Azər ilk növbədə informatika müəllimləri ilə görüşmək, təəssüratlarını onunla bölüşmək istəyirdi. İnformatika kabinetinin qapısını açanda həmşək kimi Maqsud müəllimi kompüterin arxasında gördü. Salamlaşdıqdan sonra cibindən yaddaş kartını çıxarıb müəllimə göstərdi. Maqsud müəllim, mənim artıq elektron kitabxanam var, dedi. Maqsud müəllim, kartı notebooka taxıb orada yerləşdirilmiş kitabların kataloqunu nəzərdən keçirdi. Deyəsən, şagirdindən razı qaldı. Afərin oğlum, sən çox ağıllı bir iş görmüşsən, dedi. Müasir informasiya texnologiyaları oxucuların işini yüngülləşdirmək üçün xeyli maliyyətlər əldə edib. Son vaxtlara dək elektron kitab deyiləndə kompüterdə yığılan kitab nəzərdə tutulurdu. İndi isə elektron mətni oxuyan qorxu anlayışını da özündə birləşdirib. Elektron kitab əslində kitabların elektron formatda saxlanması və oxunması üçün istifadə olunan qurğudur. Xarici görünüşü kitablara oxşayan bu qurğular internetdən kitab yükləyib istifadə üçün imkan yaradır. Onda mən bu kitabları oxumaq üçün ayrıca qurğu da almalıyam, eləmi? Yox, Azər, sən bu kitabları öz kompüterində də oxuya bilərsən, amma kompüterdən hər yerdə istifadə edə bilmirsən. Elektron kitablar isə bu imkanları yaradır. Onlar planşet kompüterlərin inkişafı və ixtisaslaşması nəticəsində yaranıb. Bir ekranlı və iki ekranlı olur. Azər maraq götürdü. Bəs kitabları bu qurğudan oxumaq gözləri çox yormur ki, müəllim? Elektron kitabların təsvir imkanları müxtəlifdir. Maya kristal ekranlı e-kitablar planşetə bənzəsə də onlar kimi çox funksiyalı deyil. Belə ekrandan oxuyarkən gözləri planşetdə olduğu kimi çox tez yorulur. Amma elektron kitabların elə tipləri var ki, ekranı gözü yormur. Bəs bu qurğuların yadaş imkanı necədir? Onlar oxucuya böyük bir kitabxananın heç bir çətinlik çəkmədən özü ilə gəzdirməyə imkan verir. Həmçinin elektron kitabxanalarda axtarış aparmaq, mənasının bilmədiyi sözlərin izahını tapmaq və müəyyən dillərə tərcümə etmək də mümkündür. Axtarış prosesi istifadəçinin verdiyi soruya əsasən avtomatik olaraq həyata keçirilir. Onda daha kağız kitablara ehtiyac qalmır ki. Mən elə deməzdim. Hər zaman köhnə ilə yeni arasında mövqe mübarizəsi gedir. Amma bu mübarizənin çoxunda tam qələbə heç kimə qismət olmur. Kino və televiziyanın yaranması ilə
Teatrın tədricən aradan qalxacağı haqqında illərlə gedən mübahisələrin nəticəsi də bunu təsdiq etdi. Teatr bu gün də yaşayır, inkişaf edir. Kağız kitabların da öz üstünlükləri var. Məsələn, bədii əsərləri romanları oxumaq üçün nəfis çap olunmuş kitabların yerini heç nə verə bilməz. Amma sorğu ədəbiyyatı, lüğət və ensiklopediyalar, eləcə də tədris materialları ilə işləyərkən elektron formatın üstünlükləri açıq-aşkar hiss olunur. Çox ciddi, qalın sorğu kitablarını hər yerə özünlə daşımaq çətindir. Bundan əlavə, adi lüğətdə və yaxud da ensiklopediyada hər hansı bir sözü axtarmaq da xeyli vaxt aparır. Xüsusi proqramla yığılmış elektron lüğətdə isə istənilən sözün izahını tapmaq üçün o sözü yazmaq kifayətdir. Eyni zamanda elektron informasiya materiallarının multimedia imkanlarını, audio, videonu da unutmaq olmaz. Onlar məlumatın biliyin daha dərindən qavranılmasına kömək edir. Bir sözlə azər, texnoloji yeniliklərlə ayaqlaşmaq, onları mənimsəmək lazımdır. Bunsuz inkişaf mümkün deyil. Əziz şagirdlər, mətnimizin məzmunu ilə tanış olduq. İndi isə keçə bilərik mənasını bilmədiyimiz sözlərə. Siz yəqin ki, informatika fənnindən informasiya kommunikasiya texnologiyaları ilə bağlı olan bir çox terminləri bilirsiniz. Bugün isə lüğət tərkibimizə yeni sözlər əlavə edəcəksiniz. Birinci sözümüz notebookdur. Notebook ingilis sözüdür. Həcmcə masaüstü kompüterdən kiçik, maye kristal displeyli, klaviaturalı, asanlıqla daşına bilən portativ mini kompüter deməkdir. Digər sözümüz yaddaş kartı. Elektron hesablama maşınlarında verilənləri mühafizə etmək üçün istifadə olunan elektron qurğu, yaddaş kartlarından rəqəmsal fotoaparatlarda, telefonlarda, notebooklarda və s. geniş istifadə olunur. Növbəti sözümüz, format, alman sözdür. Kitab nəşrində ölçü, hər hansı tədbirin təşkili və təqdimatı üsulları deməkdir, mətnimizdə birinci mənasından istifadə olunur. Digər sözümüz, multimedia, ingilis sözdür. Müasir texnologiyalar vasitəsilə bir rəqəmsal görüntüdə mətn, səs, qrafika, foto və videonun birləşdirilməsi deməkdir. Sonuncu sözümüz audio. Latın sözüdür. Birinci mənası səs sahəsi ilə bağlı olan bir sıra mürəkkəb sözlərin birinci hissəsi, ikinci mənası insan qulağının eşidə biləcəyi hər hansı bir səslə əlaqədar olan anlayış, kino, televiziya və radio yayımlarının səslə bağlı olan bölməsi deməkdir. Uşaqlar, mətnimizlə tanış olmuşsunuz, indi isə verilən suallara asanlıqla cavablandıra bilərsiniz. Azər gil hara gedirdilər? Azər nə üçün? Kitabların hamısını götürə bilmədi. Azər vəziyyətdən necə çıxış yolu tapdı? Elektron kitab nədir? Elektron kitabların hansı növləri var? Kitabçılıqda köhnə ilə yeni arasında hansı üstünlüyü çoxdur? Bəs siz uşaqlar, ənənəvi kitabları oxumağı sevirsinizmi? Uşaqlar, sizə belə bir Venn diaqramı təqdim olunur. Siz verilən bu diaqramda ənənəvi və elektron tədris vasitələrini müqayisə etməli və cədvəli doldurmalısınız. Digər tapşırığımız, sizcə ənənəvi və elektron dərsliklərin hansı mənfi və müsbət cəhətləri var? Sağ olun uşaqlar, dərsimiz bu qədər. Diqqətiniz üçün təşəkkürlər.